Bu Azərasta yol deməli razılaşmayan sakinlərdən qisasını bax bu cür aldı. Ey əziz xalqım, bax bu cür. Bakı şəhəri 2-ci çıxur küçəsinin sakini Rəşad Bayramov yaşadığı küçənin acınacaqlı durumundan şikayətçidir. Onun sözlərinə görə küçə 2017-ci ildən plana düşüb. Azərasta yol məhəllə sakinlərinin bir qisminə kompensasiya ödəyərək onlarla razılığa gələ bilib. Kompensasiya ilə razılaşmayanlar isə ağır şərtlər altında məhəllədə yaşamağa davam edirlər. Mənim adım Rəşaddır, soyadım Bayramov. Bu videonu çəkib sizlərlə paylaşmaq istəyirəm. Məsələ burasındadır ki, bu küçənin adı 2-ci çıxur küçəsidir. Mən bu məhəllənin sakiniyəm, burada doğulub böyümüşəm. 2017-ci ildə Azərasta yol gəlib bura, başda Azər adında bir şəxs olmaqla ki, məhləviz düşüb yol proyektinə, yola. Və başlanıldım qonşulardan evlərini satıb komissiyasına alınıb evlərdən çıxmağa. Razılaşan da oldu, razılaşmayanlar da oldu. Bu Azərasta yol deməli razılaşmayan sakinlərdən qisasını bax bu cür aldı. Ey əziz xalqım, bax bu cür. Kimə ki kompensasiya verib çıxartdılar evindən, onun evini dərhal söktülər. Dərhal. Baxın. Dərhal söktülər. Bu məhlənin elə bir tərəfidir. Yəni, bütün məhlə indi görsəcəm sizə bu vəziyyətdədir. Deməli, bu Azər adında şəxs Azərasta yolun adından istifadə elədi. Maklerlik rolunu oynadı, elə bilin ki. Məhləni elə bil ki, darmadağın elədi, bax bu adam. Azərasta yolun adından. Cürbəcür istansiyalara, hökumət təşkilatlarına, Xətai rayon icra hakimiyyətinə hər yerə şikayət eləmişik. Heç bir nəticəsi yoxdur. İndi bu videonu çəkməkdə məqsədim dövlət başçısına, vitse-prezidentə, vilayət eyvazı cənablarına xahiş edirəm, paylaşın bu videonu ki, onlara geçsin, çatsın bu xəbər. Və Azərasta yoldan bunun sorğusunu soruşsunlar ki, bax bu qədər evləri almışsan, sökmüsən, nə qədər də pul xərcləmişsən. Bəlkə də milyonlarına pul. 3 ildir. Heç bir gəlib gedən də yoxdur. 2017-ci ildə necə söküblər? Bax, eləcə də qalıb məhlə bu vəziyyətdə, viran vəziyyətdə. Düz Bakının ortasında. Rəşad Bayramovun sözlərinə görə, onların kompensasiya ilə razılaşmamalarının əsas səbəbi sakinlərin istədiyi məbləğin onlara verilməməsidir. Məsələ ilə bağlı qarşı tərəfində mövqeyini işıqlandırmağa hazırıq. Şimdi kommunal xəttlər darmadağın edilib. Qaz turbalarına baxın, işıq turbalarına baxın. Hamısı göydən sallanır. Burada bir fəlakət olsa, inanın onun qabağını heç kəs ala bilməyəcək. Çox xahiş edirik. Gəlin, işıqlandırın, ey jurnalistlər. Dövlət başçımız da istəyibdir ki, işıqlandırın hər şeyi. Gəlin, işıqlandırın, görün bu məhlənin vəziyyəti nə yerdədir. İndi mən sizə daha bir şey də göstərəcəm. İnanın, məhələ Suriyanı xatırladır. Bax, qalan evlər haradasa 15-17 ailədir. Qalıblar, kompensasiyayla razılaşmayıblar. Çünki o Azərasta yolun işçisi, o Azər. Deməli, kompensasiyanı ağlı necə istədi, kefi necə istədi, elə də hesabladı özü. Çox ədalətsiz şəkildə. Deyəni, mən sizə açıq göstərəcəm mən şey. Baxın. Bax, bu sökülmüş evlərdir. Bakının belə gözəl şəhərimizin ortasında belə bir məhəllə və belə bir görüntü. Bütün aidiyyəti orqanlardan xahiş edirik. Bunu araşdırın. 2017-ci il, indi 2020-ci il. 3 ildir. 3 ildə milyonlarla pul verdiniz, bu məhləni tutaq ki, almışsınız. 3 ildə niyə gəlib bir deyən yoxdur ki, burada yol mu çəkiləcək, bina mı tikiləcək, o birisi qonşuların halı necə olacaq? Ən azından heç olmasa təmizlətdirsinlər buranı.